şehit oldu. Yerim güzeldi, tek ağlama. Mən ona dedim ki, oğul, bəs bir oğulsan, bəs bizi gözü yaşlı qoyma. Dedi ki, yox, hamı bir dənədir, heç kimlə iki dənə deyil mama. Əgər şəhid olsam, mənim şəhadətimi başınızı uca tutaraq qarşılayın. Bir dəfə atasından danışanda qayıtdı, oğlum, elə neynirsən, deyirdi, qrajnasın formada qayıdacam, ayata, bəs də mülkü paltarda istəyirdi. Atası dedi ki, əskər paltarında gəl, mən səni elə görmək istəyirəm. Başını qaldırdı sakitcə, baxdı atasına, dedi, ata, əskər paltarında gələcəm, ancaq bayrağın üstündə gələcəm. Rəşad Qiyasoğlu